Gül açır kalbimizin en şirin arzuları. Gül açır kalbimizin en şirin arzuları. Ağladır arzuları her zaman Qarabağ. Danışan dil dodağı her zaman. Bəli, Qarabağlı səsi, Qarabağlı avazı. Biz bu gün də Qarabağlıların evindəyik. Və onlar Qarabağa, öz doğma yurdlarına geri dönmək üçün günlərini sayır. Qarabağ, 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 ana yurdum. Qarabağ, Qarabağ, ana yurdum. Torpaqlarımız işğaldan azad edilib və indi bütün azərbaycanlılar bayram edir. Ermənilər kədərindən, həmvətənlərimiz isə sevincindən ağlayır. Elə Laçında doğulub boya başa çatan Umud dayı kimi. Umud dayı deyir ki, mən vətən mövzularında çox həssasam. Amma ümidimi itirməmişdim. Bilirdim ki, bu günləri yaşamaq mənə nəsib olacaq. Elə orada ki, maşınım vardı, mən maşına gəlmişdim. Çıxdım şəhərdən, səsimlə bir ağlayırdım, sonra qayıdırdım. İnanmışam, Allah haqqı inanmışam. Özümə görə də düşüncəm də olur, savadım da var. İnanmışam ki, bugün çatacağım, amma görəcəm, görməyəcəm, amma gördüm. Amma gördüm. Bir də çox arzu edərəm ki, oğlanlarım salamat qaysın. Övladlarım üzrə güz, deyib bax. Bəlkə həyatımız illə belə yaşayarıq, ona görə ki, çox belə kəlbəcər həsrəti ilə çox yaşamışıq. Demək olar ki, yaşamamışıq. Bu günlər düzdür, bizə bu qaldığımız yerlərdə çox hörmətlə yanaşıblar. Amma öz vətənimiz istəmişik. İstəmişik ki, kəlbəcərimizdə olaq, xeyrimiz olub, şərimiz olub, xoş günlərimiz olub, qonşularımız olub. İnşallah da tezliklə qayıdacağıq, sayılı günlərimiz qarıbdır. Elə bilirəm, çox tez qayıdarıq yerlərimizə inşallah. Qonağı olduğumuz Kəlbəcərin səfalı dağlarında böyümüş xanəndə Əkbər Əkbərov və ailəsi də bu günləri səbirsizliklə gözləyib. 30 il səbirsizliklə gözlədiyimiz gün nəhayət ki gəldi Ali Baş Komandanımız İlham Əliyevin səyi nəticəsində. Yəni qəhrəman ordumuzun səyi nəticəsində biz doğma torpaqlarımıza qayıdacaq inşallah. Belə bir deyim var, fil qocalanda ölümünə yaxın öz doğulub böyüdüyü yerdə gedir, can verir. Yəni mən Allah bizim dünyasının dəyişənlərimizə rəhmət eləsin. Qarabağ həsrəti ilə, Kəlbəcər həsrəti ilə valideynlərimiz rəhmətə getdi. Yəni o insanlar o miskilə dözə bilmədilər. Yəni mənim özüm şəxsən ürəyimdə narahatçılıq var. Özüm Qarabağ döyüşçüyəm. Yəni mənim özüm müvəqqəti yaşadım. Yəni mən bilirdim ki, mən nə vaxtsa öz doğma torpaqlarıma qayıtmalıyam. Çox sevinirik. Ki inşallah Kəlbəcərə qayıdacaq. Allahın izni ilə, Allah qoysa, sayılı günlərimiz qalıb. Hərbiçilərimizə Allah can sağlığı versin, Allah şəhidlərimizə rəhmət eləsin. Biz şəhid analarının qarşısında baş əyirik. O gün olsun, torpaqlarımız azad olsun deyib etdiyimiz dualar, arzular gerçək olub. İndi hamımız arzularımızın içindəyik. Bütün dünya Azərbaycan ordusunun gücünü gördü və anladı ki, Qarabağ Azərbaycandır.